Qarışqaya belə zülm eləsən, sənin həyatına fəlakət gələ bilər. Əhəmiyyətsiz saya biləcəyim insanlara, varlıqlara zülm eləsən, o zülm sənə qayıdacaq. Bu kainatda zalımlıq eləyə-eləyə yeriyə bilməzsən. Ona görə mən bu paylaşımdan fərqli olaraq həyatda gördüklərimi daha real şəkildə sizin nəzərinizə çatdıracağam. Baxın, 30-40 il insanlara zülm etmişlərin övladları, nəvələri Parisdə, Londonda ən bahalı malikanələrdə yaşayır. Ən bahalı otellərdə dincəlir. Ən bahalı maşınları sürür. İnsanlara zülm etmiş adamların övladları, nəvələri. Amma bir ömür boyu heç kimə pislik etməyən bir insanları görürəm. Ya kifayət qədər belə insanlar görmüşəm. Nəsə başına iş gəlir. Ya özü xəstələnir, ağır xəstəlik tutur, ya övladları. Reallıq budur. Mən bunu görmüşəm. Dostlar, dinləyicilər, cəmiyyətdə tez-tez verilən bu kimi suallara bir cavabım var. İstəyirəm bu haqda sizlərə bir-iki kəlmə danışım. Və bu sual hər bir vicdanlı insan içində səssiz-səssiz böyüməkdədir. Əgər insan qarışqaya belə zülm etsə, Allah onu cəzalandırırsa, bəs necə olur ki, 10 illərlə xalqlara zülm edənlərin övladları və nəvələri bugün Qərbin ən inkişaf etmiş ölkələrində rahat, təhlükəsiz, lüks həyat yaşayır. Amma kasıb, heç kimə pislik keçməyən insanlar ömür boyu sıxıntı içində qalır. Bu sual təkcə dini sual deyil, bu siyasi sualdır. Bu vicdani sualdır. Çünki burada söhbət tək-tək insanların taleyindən yox, qlobal zülm sistemindən gedir. Bugün Qərb insan haqlarından danışır. Amma dünən xalqları əzən rejimlərin övladlarını və özlərini bugün banklarda, universitetlərdə, villalarda qoruyur. Zalimlar dəyişmir, hörmətli dostlar. Sadəcə yerini və dilini dəyişir. Dünən şərqdə xalqını əzənlər bugün qərbdə toxunulmaz elitaya çevrilir. Bu siyasi reallıqdır. Amma bu reallıq ilahi ədalətin ləğv edildiyi demək deyil. Quran-ı Kərim açıq şəkildə xəbərdarlıq edir. Zalimların etdiklərindən Allahı qəfil sanma. O sadəcə onları müəyyən bir günə qədər möhlət verir. İbrahim surəsi 42-ci ayədə. Əhl-i-Beyt məktəbi bu möhlətin mühiyyətini çox aydın izah edir. Həzrət Əli əleyhissalam buyurur, zülm davamlı ola bilməz. Söhbətə bax, zülm davamlı ola bilməz. Zülm üzərində qurulan hər şey var, dövlət, şan, şöhrət, gec-tez öz sahibinin başına uçacaq. Bax, burada da görürsünüz. Və başqa bir kəlmədə İali buyurur, zalıma verilən möhlət onun xeyrinə deyil, günahının tamamlanması üçündür. Yəni, zalimin rifah içində görünməsi ədalətsizlik deyil, bu hesabın yığılmasıdır. İmam Hüseyin əleyhissalam isə Kərbala məktəbində zülmün siyasi mühiyyətini bizə açıq şəkildə göstərir. Zülm qarşısında susan zalimin ortağıdır. Bugün zalimların övladları rahat yaşayırsa, bunun səbəblərindən də biri budur. Dünya zülmə qarşı susmağı normallaşdırıb, siyasi maraqlar, iqtisadi sövdələşmələr, enerji və təhlükəsizlik razılaşmaları ədalətin üstündə xətt çəkib, İmam Hüseyin əleyhissalam buyurur, haqq deyilmədikcə batil hakim olar. Sözə baxa. Bugün batilin hakim olmasının səbəbi ilahi ədalətin yoxluğu deyil, haqqın susturulmasıdır. Digər tərəfdən kasıb və məzlum insanın çəkdiyi əziyyət onun dəyərsizliyinin göstəricisi deyil və ola da bilməz. Amma Həzrət Əli əleyhissalam buyurur, Allah bəndəsini sevdikdə onu çətinliklərlə sınayır.
Quranda isə belə buyurur: biz sizi qorxu, aclıq və mal, dövlət ikisi ilə imtahan edərik. Bəqərə 155. Deməli, hər əziyyət cəza deyil. Bəzən bu saflaşdırmadır, bəzən bu mərtəbə yüksəlişidir. Amma bir həqiqət var ki, dəyişmir. Zalım heç vaxt cəzasız qalmır. İmam Cəfəri Sadiq buyurur: zalimin cəzası gecikə bilər, amma səhv etməz. Bəzən bu cəza bir nəsil sonra gələr. Bəzən dövlətlərin çöküşü ilə gələr. Bəzən də zahirdə firavan, amma daxildən çürümüş bir həyatla və nəticə olaraq zalimin ünvanı dəyişə bilər. Zalimin övladı Avropada böyüyə bilər. Amma ilahi hesabın qanunu dəyişmir. Allah heç vaxt zülmü mükafatlandırmır. Sadəcə və sadəcə zalıma öz zülmü ilə ifşa edənə qədər möhlət verər. Ədalət bəzən gecikər, amma heç vaxt yanılmaz əziz dostlar. Hər deyilənə inanıb onun arxasıca getməyin. Sizə məsləhət bilmirəm. Sağ olun.